sənətşünas dövrü. Bu, sənəti ilə yaşayan, onu həyatına çevirən bir şəxsiyyəti bizə xatırladır. Müasir musiqi tariximizdə özünə məxsus yeri və mövqeyi olan sənətşünaslıq doktoru, professor, Respublikanın xalq artisti, şöhrət ordenli, Azərbaycan musiqişünaslığının görkəmli nümayəndəsi və layiqli simalarından sayılan Ramiz Zöhrabov məhz belə şəxsiyyətlərdəndir. Sənət mənim üçün varlıqdır. Hər bir adamın öz sənəti olmalıdır və o öz sənətində irəliləməlidir. Mən bütün ömrümü musiqi sənətinə həsr etmişəm və mən bundan sevinirəm, çox şadam ki, mən musiqiyə gəlmişəm. Mənə sənət əzizdir, doğmadır, mən bu sənətlə fərəhlənirəm və heç bir his olmadan mən sənətimi sevirəm və ömrümün sonuna qədər də sevəcəm. Mənə hərdən deyirlər ki, İndi daha bəsdir yazdığım, kitabların da çıxıb, lazım olan dərəcədə. İndi daha özüm üçün yaşa. Mənim üçün özüm üçün yaşa sözü heç qəbul eləmirəm bu sözü. Çünki əgər məni bu sənətdən ayırsalar, mən heç yaşaya da bilmərəm. Sənətə olan belə sevgi Ramiz Zöhrabov da lap uşaq vaxtlarından yaranıb. Mən birinci sinifə gələndə musiqi məktəbinə gəlmişdim. Əlbəttə ki, Bülbül adına, indiki Bülbül adına musiqi məktəbi o vaxtı sayılırdı Azərbaycan Dövlət Konservatoriyasının nəzdində 10 illik musiqi məktəbi. Və bizim qonşuluğumuzda yaşayırdı görkəmli bəstəkar Hacı Qamranmədov. Və atam da mənim bacarığımı bilirdi, çünki özü də baxmayaraq ki, siyasi iqtisad sahəsində çalışmışdı, ancaq musiqini çox sevirdi. Hətta onun tarı da var idi, tarda ona muğamları öyrədən məşhur Tarzan Mansur Mansurov olmuşdu. Və o məni göstərdi Hacıxan Məmmədova. Hacıxan Məmmədov mənim qabiliyyətimi yoxladı və apardı 10 illik musiqi məktəbinə. Orada Süleyman müəllim də oynan bir yerdə, biz getdik Süleyman müəllim ilə, oradan da getdik o vaxt 10 illik musiqi məktəbinin direktoru. Kövkəb xanım Səfər Əliyev idi və o məni yoxladı və dedi ki, mən sizi götürürəm skripka sinifinə, sizin eşitmə qabiliyyətiniz də yaxşıdır və yaxşı olardı ki, siz skripkada çalasınız. Mənim valideynlərim də razı oldular və məni bu sinifə qoydular. Əlbəttə ki, mənim elə o sinifə birinci sinifdən gəlməyim mənim qabağımda böyük bir yol açıldı ki, sən musiqiçi olacaqsan. Yəni, musiqi sənətinə yiyələnəcəksən. Musiqişünaslığı seçməzdən əvvəl Ramiz, orta ixtisas musiqi məktəbində uşaq yaradıcılıq sinifində Mithət Əhmədovdan bəstəkarlıq dərsi alır. Daha sonra konservatoriyanın simli alətlər şöbəsinə daxil olur. Nəzəriyyəni bildiyinə, səlis danışıq üslubuna və digər keyfiyyətlərinə görə Azərbaycan xalq musiqisinin əsasları fənni üzrə müəllimi Süleyman Ələsgərovun məsləhəti ilə musiqişünaslıq kafedrasına keçir. Musiqişünas olmaq, muğamlarımızı tədqiq etmək əslində ilə Ramiz Zöhrabovun atasının da arzusu idi. Mənim ixtisas müəllimim, Məmməd Salih müəllim professor İsmailov, olubdu. O da Üzeyir Bey'in bilavasitə tələbəsi olubdu. Onda Azərbaycan xalq musiqisinin əsaslarını öyrənibdi. Eyni zamanda Xanlar Məlikov harmoniya müəllimi olub. O da Üzeyir Acıbəyevdə oxuyub. Yəni əsasən onlar Üzeyir Acıbəyevdə oxuyublar. Və o adamlar ki bizə dərs veriblər, onlar Üzeyir Acıbəyev məktəbini keçmiş adamlardılar. Ona görə də yaxşı bizə Azərbaycan xalq musiqisinin əsasları dərsini aşılayıblar. Musiqişünas kimi konservatoriyanı bitirsə də Zöhrabovun bəstəkar olmaq istəyi ölmür və o çox sevdiyi bəstəkar Kabalevskinin sinifində oxumaq məqsədi ilə Moskvaya gedir. Mən Viktor Mikhailovich Belayevin də yanına getdim. Nəyə getdim? Çünki onun bir kitabı vardı, Persitski Tesnif kitabı. O kitaba o ön söz yazmışdı və orada notlar vermişdilər. Persiski Tesnifin notları. Balaca kitabdı və bunu mən də Azərbaycan təsniflərindən yazırdım diplom işimi. Və onları toplamışdım, 25 təsnif və onun əsasında da diplom işi yazmaq istəyirdim. Gəldim məsləhətləşəm Viktor Mikhailovichə. Viktor Mikhailovich
Dedi ki, sən nəyə görə gəlmirsən bura? Dedim ki, əvvəl gəlmişəm ki, mən bəstəkarlığa daxil olmaq istəyirəm, bəstəkar olmaq. Dedi ki, bəstəkarlıq üzrə sizdə böyük məktəb vardır və sizin görkəmli bəstəkarlarınız da az deyil, çoxdur. Ancaq siz yaxşı olar ki, əgər bəstəkar kimi dənizin kənarında gəzəcəksinizsə, musiqişünas kimi baş vurub dənizin ortasına da gedə bilərsiniz. Beləliklə, musiqi kimi hüdudsuz bir elmin dərinliklərinə baş vurmağı qərara alaraq, elə Bilyayevin rəhbərliyi ilə elmi işini yazır. Qarşıda böyük və uğurlu əsərlər yazacaq, kitablar nəşr edəcək musiqişünasının elmi nəzəri tədqiqatının ilkin samballı məhsulu namizədlik dissertasiyası olan Azərbaycan təsnifləri kitabıdır. Çox böyük arzum vardı ki, Moskvada çap olunsun və bu arzum gerçəkləndi. Moskvada çap olundu böyük bir kitab, 325 səhifəlik kitab, özü böyük formatda kitab çıxdı və bu məni tanıtdırdı eseri miqyasında. Bir neçə onun xanəndələrimiz tərəfindən düzənlən təsniflərimizi toplayıb, kitaba salıb, tarixləşdirib, bu özü çox böyük bir işdir. Məsələn, elə xanəndələrimiz var ki, onun yazdığı təsniflər itib batıb gedir. Amma yəni bu kitaba düşəndə, tarixə düşəndə xalqımız üçün qalır və gələcəkdə o çox lazımlı olur. Onun Azərbaycan təsnifləri kitabında 100 təsnifin not yazısı öz əksini tapmışdır və həmin təsniflərin janr xüsusiyyətləri, musiqi dilinin özəllikləri öyrənilmişdir. Bundan sonra Ramiz Zöhrabov musiqi praktikasında mövcud olan 9 zərbi muğamı yazıya almışdır və bu not yazılarında əsas xüsusiyyəti ondan ibarət idi ki, o ansambl ifasından, xanəndə və sazəndə dəstəsinin ifasından bunları nota almışdır və onları ayrı-ayrılıqda təhlil etmiş. Bilirsiniz, Ramiz müəllimin kitablarını oxuyan hər bir kəs bilir ki, Ramiz müəllimin xüsusi dəst xətti var. Onun olduqca sadə, aydın bir yazı üslubu var. Hansını ki, musiqiçilər oxuyanda onlara çox asan, yaxın olur onu dərk eləmək Ramiz müəllimin dediklərini, onun elmi fikirlərini. Onun bir alim kimi üslubu üçün səciyyəvi cəhətlər ondan ibarət ki, o çox dəqiqliklə yanaşır. Çalışır ki, bu hansı sahəni tədqiq edirsə, onu hər tərəfli əhatə eləsin, dərindən əhatə eləsin. Eyni zamanda da onu elə şəkildə təqdim eləsin ki, o istər professional musiqişünaslar üçün, istərsə də geniş musiqi sevərlər kütləsi üçün yaxşı olsun, əlverişli olsun, yəni onu öyrənmək asan da olsun. Muğamlarımızı öyrənmək həvəsi istəyi Ramiz Zöhrabov Azərbaycan Dövlət Filarmoniyasına gətirib çıxarır. Muğam çox çətin, qəliz məsələdir. Onu öyrənmək də, onu əks eləmək də, geri özümün bütün ömrümü həsr eləyəsən bura. Çünki muğam çox dəryadır, onu öyrənmək çətindir. Onu özün nəzəri cəhətdən də təhlil eləmək üçün onun gərək notuna yazarsan, sonra isə təhlil edəsən. Notlar da yoxdur o vaxtı. Onda bu işdə əlbəttə mənə müəllimlərim də kömək ediblər, mənə bəstəkarlarımız da kömək ediblər və mən bitirəndə bilirdim ki, bu muğam sahəsində hələ təzə öyrənirdim, ancaq o 2 il ki filarmoniyada işlədim, o mənə çox şey verdi. Yəni, hər gün olmasa da gün aşırı biz konsert verirdik və konsertdə bizim məşhur ifaçılarımız iştirak edirdilər və mən onları eşidə-eşidə özüm üçün əxs etdim. Ramiz Zöhrabov Azərbaycan musiqi elmində görkəmli muğamşünas alim kimi tanınmışdır və onun musiqi elminin bir sahəsi olan muğamşünaslığın inkişafında böyük xidmətləri vardır. Ümumiyyətlə, qeyd etmək istərdim ki, muğam qan yaddaşı ilə bizə gəlib çatmış sənətdir. Hər bir azərbaycanlı üçün muğam dünya görüşü, dünya duyumu, ən dəruni hislərinin ifadəsi, zövq mənbəyidir. Musiqiçilər üçün isə muğam peşə sənət növü və daha geniş mənada desək, həyat tərzi deməkdir. Əgər muğam ifaçısı
muğamı yaradan, onu ifa edən şəxslərdirsə, muğamşünas muğamı tədqiq edən, onu muğam sənəti ilə məşğul olan elmi nəzərin fikrin yaradıcısıdır. Və bu mənada təbii ki, muğam sənətin tədqiqatçısı, onun dərin bilicisi olmalıdır. Və bunu da biz muğamşünas alim Ramiz Zöhrabovun simasında görürük. Zöhrabovun elmi yaradıcılığının əsas istiqaməti şifa ənənəli xalq və professional musiqisi janrlarının nəzəri əsaslarının tədqiqi ilə bağlıdır. Onun əsərlərinin siyahısına nəzər salsaq, görərik ki, onun 20 monoqrafiyasından artıq 12-si muğamı janrlarının öyrənilməsinə həsr olunmuşdur. Muğam kitabım 91-ci ildə yazılıbdır. Özü ki, populyar olubdur bu muğam kitabı, çünki belə dildə olmayıb muğam kitabları da, muğam nəzərliyi olubdur, ancaq bir bütün muğamları əhatə eləmək o olmayıbdır. Bu bütün muğamları əhatə eləyir, onun əvvəldə gedir muğama münasibət, alimlərin əsərlərində necə gedir, musiqi alimlərinin əsərlərində, sonra ədəbiyyatda necə istifadə eləmək olar. Bunları hamısı gedəndən sonra ayrı-ayrı Azərbaycan muğamları təhlil olunur. Belə təhlil dili ki, yəni bu oxucu başa düşsün. Ramiz Zöhrabov bizim muğama bağlı bir adamdır. Yaxşı alimdir, yaxşı ziyalıdır, yaxşı insandır. Muğama bağlıdır, ona görə deyirəm ki, muğama bu bilir. Yəni, mən açığı deyim ki, elə nəzəriyyəçi var ki, buradan mən danışacağım, bəlkə xətirlərinə deyəcək. Musiqi nəzəriyyəçisi olan insanlar gərək muğamı bilsinlər. Amma Ramiz Zöhrabov bilir muğamı və ona görə də bilir xalq mahnısı, təsniflər, nə deməkdir, xalq mahnıları nə deməkdir, xalq musiqisi nə deməkdir, muğamlar, təsniflər nə üstə qurulur, xalq mahnıları nə üstə qurulur. Bunların hamısını bilir və toplu şəkildə kitaba yazanda da orada məna var. Milli musiqimiz üçün. Ramiz Zöhrabov hər şeydən əvvəl publisist kimi fəaliyyət göstərib. Nəinki muğamlarımızla, müxtəlif mövzularda, bəstəkar yaradıcılığı, ayrılıqda musiqi ictimaiyyətində baş verən hadisələrlə bağlı saysız hesabsız məqalələrlə çıxış edib. Ramiz Zöhrabovun musiqişünas kimi elmi fəaliyyəti məqalə, elmi əsərlərlə bitmir. O, Azərbaycan Tili Radio Verilişləri şirkətində xalqın estetik zövqünün və bədii dünya görüşünün inkişafına xidmət edən müxtəlif maraqlı verilişlər də hazırlayır. Musiqinin janr və formaları, bəstəkarlarımızın portreti, sənətə həsr olunmuş ömür, ifaçılarımızın portreti, xalq musiqisi xəzinəsindən, musiqi kolleksivlərimiz, romans axşamı kimi silsilə proqramları musiqisevərlərin rəğbətini qazanmışdır. Ramiz Zöhrabov bəstəkarlıq sənətinin ardınca getməsə də onun qələminə bir sıra maraqlı əsərlər aiddir. Mən əsəri əsasən yazmışam konservatoriyanı bitirəndən sonra. Bu mənada mənim düzdür bir üç süitam vardı, xalq çalğı alətləri orkestr üçün. Biri bayram lövhələri süitasıdır, o bir vasitə Noruz bayramını əhatə edir. O vaxtı mən bunu yazanda, əlbəttə Noruz bayramı hələ təsdiq olunmamışdı ki, bunu keçirsin, bu dövlət bayramı olmamışdı. Buna görə də mən onu başlayanda Noruz kimi düşünmüşdüm, ancaq bayram lövhələri kimi verirdilər. Sonra Ərdəbil lövhələri, o da Ərdəbilin bugünkü həyatı və qədimliyində orada əks olunur, ayrı-ayrı, altı hissəli süitadır. O da. Ondan başqa xoreografik lövhələr də vardır. Uşaqlar üçün yazarlar, məsələn ki, Seyid Rüstəmov olur, Tofiq Quliyev olur, Əfsər Cavanşir olur, Oxtay Zülfüqar olur və s. adları çəkməliyim alanlar da olurlar. Əmbə ilk, mən deyərim Qaqarin bizim orkestr üçün, uşaqlar üçün gözəl əsər yazan Ramiz Zöhrabov olur. O əsərlərin adı belədir. Hərəsində o bir adı qoymuşdur. 10 hissədən, 11 hissədən ibarət musiqi lövhələri var. Bu bir plandadır. İkinci, demək olar ki, orkestr üçün, uşaqlar üçün süyü də yazılmamışdır. Süyü də yazıldı. Sonra miniaturlar, 7 istənəyən bəz miniaturlar başladı yazmağa. Bu, vokal əsəri deyil. Bu, uşaqları təmsil edən. Bilirsiniz, bu da ən gözəllik ondan ibarətdir ki, bütün bəstəkarlar yaza bilər. Ramiz Zöhrabov bu fakturada, yəni bu
səslənmədə, bu partiturada, musiqi aləmində olan ritmləri uşaqları kamil eləyib o əsəri yaratmışdı. Məsələn, biz bilirik ki, ölçü var, 4-2-yə girir, 4-4-ə girir, 4-3-ə girir, 6-8-ci var, 7-8-ci var, 9-8-ci var. Bunları istifadə eləmək olar. Həm də musiqidə bunları istifadə edir, bunları birləşdirmək, bunları haradasa sintez eləmək bəsəkər üçün çox çətindir o ritmləri dəyişmək. O demək olar ki, mən bu sözləri deməklə uşaqları elə təmsil eləmişdir ki, uşaqlar o suyu çarlandı, o lövhələ çarlandı, onun üçün rəqs qururdular. Bu əsərlər bəlkə yetərincə təbliğ olunmur, ifa olunmur, amma buna baxmayaraq bizim plenumlarda, bizim konsertlərimizdə onun əsərləri səslənir və biz görürük ki, hər bir ixtisasda çox belə gözəl peşəkarlıqla yanaşan kimi burada da o çox gözəl miniatürlər, çox bəlkə həcmi böyük olmayan, amma belə gözəl nümunələr yarada bilmişdir. Doğrudan da Ramiz Zöhrabov kimi insanlar belədir ki, nəyə əllərini vururlar, orada bir gözəl, bir hadisə baş verir. Və ona görə də mən inanıram ki, Ramiz müəllim bəlkə bəstəkarlığa yavaş-yavaş daha çox diqqət yetirəcək və yeni əsərlər də yaradacaq. Ramiz Zöhrabovun həyatında pedaqoji fəaliyyəti də böyük və önəmli yerə malikdir. İndiki musiqişünaslıq nəslinin əksəriyyəti onun tələbəsi olmuş. Azərbaycan xalq musiqisinin əsasları, Azərbaycan xalq musiqi yaradıcılığı fənlərini məhz onun sinifində öyrənmişlər. Çoxdan pedaqojika ilə məşğulam, hətta tələbə ikən dərs də verirdim orta musiqi məktəbində və mənim ailəm də pedaqoqlardan ibarətdir. Ancaq 67-ci ildən Bakı Musiqi Akademiyasində indiki işi işləyirəm, çalışıram. 20 ildə Azərbaycan xalq musiqisinin tarixi və nəzəriyyəsi kafedrasına rəhbərlik edirəm. Ramiz müəllim çox gözəl rəhbərdir. O bizim kafedra müdirimizdir. Ramiz müəllim çox böyük nəsil musiqişünaslar yetişdirib və indi də yetişdirməkdədir. Onun tələbələrinin sayı çoxdur. Eyni zamanda dissertantlarının, aspirantlarının da səhəri çoxdur. Və mənə elə gəlir ki, Ramiz Zöhrabov bir məktəb yetişdirib, bir musiqişünaslıq məktəbi yetişdirib, bir pedagog kimi. Mən çox şadam ki, özümü Ramiz Zöhrabovun tələbəsi hesab edə bilərəm. Çünki Ramiz müəllim mənim diplom rəhbərim olub. O həmişə tələbələri ilə, öz biliyi ilə bölüşür, çalışır ki, onlar irəli geçsinlər, çalışır ki, onların səviyyəsi durmadan genişlənsin. Mən imkanım qədər çalışmışam həmişə ki, Ramiz müəllimə bənziyim. Çünki onun bir müəllim kimi fəaliyyəti mənim üçün bir nümunə olub həmişə. Onun rəhbəri elədi kafedrada, elmi laboratoriyada fəaliyyət göstərir. Bu laboratoriyada əldə olunan nəzəri baxımından nəticələr praktik olaraq laboratoriyada tədqiq olunur, həyata keçirilir və öz müsbət nəticələrini verir. Bax, bu işlərdə Ramiz Zöhrabov çox aktiv, fəal yaradıcılıq aparır. Bütün bunlarla yanaşı Ramiz Zöhrabov həm də gözəl ata, ailə başçısıdır. Sənətə olan məsuliyyətini özünü həm də ailə
deyə münasibətində biruzə verir. Ramiz müəllimin pedaqoji əməyinin bir bəhrəsi də istedadlı musiqişünas, musiqi aləmində ilk addımlarını atan öz qızı Leyla Zöhrabovadır. Ramiz Zöhrabov 20 ilə yaxındır ki, Azərbaycan Bəstəkarlar İttifaqının İdarə Heyətinin katibi vəzifəsində çalışır. İttifaqın plenumlarının, festivalların, yubiley gecələrinin, müxtəlif konsertlərin, elmi konfransların keçirilməsində əməyi böyükdür. Azərbaycan ziyalının ən gözəl örnəyidir Ramiz Zöhrabov kimi insanlarımız, musiqiçilərimiz. Və ona görə də heç də təəccüblü deyil ki, o uzun illər, 90-cı ildən Azərbaycan Bəstəkarlar İttifaqının ən fəal katiblərindən biridir. O deməli, Azərbaycan Bəstəkarlar İttifaqı üçün çox böyük işlər görüb və biz bu illər həmişə onun məsləhətləri ilə, onun müdrik deməli, dünya görüşü ilə həmişə bəhrələnmişik. Üzeyir bəydən başqa Qara Qarayev, Fikrət Əmirov, Cövdət Hacıyev, Rauf Hacıyev, Cangir Cangirov, Seyid Rustamov, bu yüzden gelen Süleyman Ələşkərov, Hacı Xəmməmmədov, Tofiq Quliyev, Ramiz Birişli, Tofiq Başkanov, Arif Merikov, Xəyyə Mirzə, bu karifeylerle, bu insanlarla bu həmişə ünsiyyətdə olur. O dövrdə oxuyur, o dövrdə onlarla işləyir. Mənə elə gəlir ki, Ramiz Zöhrabov ən xoşbaxt bir insanlardan biri. Ramiz Zöhrabov doğrudan da ətrafında belə çox gözəl aura, pozitiv enerjiya cəmləşdirən bir insandır. Ondan başqa Ramiz Zöhrabovun çox gözəl xüsusiyyəti odur ki, o həmkarlarını həmişə yüksək dərəcədə diqqətli, nəzakətli bir insandır. Heç vaxt həmkarları ondan inciyə bilməz. Heç vaxt həmkarları ondan incikli getməyiblər onun kabinetindən, onun iş otağından. Həmişə çox gözəl hamı ilə söhbət edib, hər şeyi izah edib, hər şeydən bir məsləhət, gözəl məsləhətlər verən bir insandır. Ramiz Zöhrabov çox geniş ictimai fəaliyyətə malikdir. O rayonlarımızda keçirilən Azərbaycanımızın kəndlərində, şəhərlərində, Bakının özündə, vaxt aşırı keçirilən tədbirlərdə çox yaxından olur. İlk növbədə adamda belə bir təəssürat yaranır ki, Ramiz Zöhrabov heç gündüz gecə evdə olmur. Ancaq gecə gündüz, hara baxırsan, yaradıcılıq tədbirlərindədir. Bu, sənətə bağlılıqdır, bu sənətə məhəbbətdir, bu öz xalqının mədəniyyətinə, incəsənətinə, musiqisinə yaxından bağlılığı, yaxından onun bir sənətkar kimi, bir musiqiçi, alim kimi özünün öz müqəddəs borcunu yerinə yetirmək deməkdir. Ramiz Zöhrabovun muğamlarımızın tədqiqatı, qorunması haqda danışanda son zamanlar Respublikamızda keçirilən muğam müsabiqələrini xüsusilə qeyd etməliyik. O, Respublikamızın digər adlı-sanlı muğam biliciləri, ifaçıları ilə bu müsabiqələrin münsiflər heyətində üzv olmuş, öz obyektiv mövqeyini nümayiş etdirməklə yanaşı muğam biliklərini gənc ifaçılarla bölüşmüşdü. Çox önəmli odur ki, muğamı bugün dövlət səviyyəsində fikir verirlər və xüsusilə Heydər Əliyev fondu və onun prezidenti bizim UNESCO-nun və SESCO-nun xoş məramlı səfiri Mehriban xanım çox buna diqqət yetirir. Biz onunla görüşürdük müsabiqə vaxtları da. O müsabiqə qutulandan sonra həmişə qəbul edib bizi və soruşub nə lazımdır, hansı cəhətə fikir vermək lazımdır. Bax, biz də öz fikirlərimizi bildirmişik. Və o çox gözəldir ki, bu məsələyə baxır, özünün də 7 layihəsi vardı, onlar hamısı həyata keçir və biz də buna sevinirik. Çünki bugün muğam ensiklopediyası da var, bugünləri muğamın kasetaları da var, hazırdır, albomları var, sonra onun antologiyası var. Bu bizi sevindirir. Mən həmişə profesionallığa görə birinci növbədə profesionallığı göstərdim. Əgər bu profesional oldu, o profesionallıq mənim üçün əsas meyyardır. Əlbəttə o profesionallıqla bir yerdə ifaçılıq xüsusiyyətləri, onların muğam çox çətin sənətdir, onun bütünlükdə öyrənilməsi, bütün şöbələri əhatə eləməsi, səsinin gözəlliyi, temperamenti, bunun oxumasında o yeni-yeni
cəhətlər meydana çıxması, yəni onun tapıntısı olsun, öz sifəti olsun. Onun sifəti olduğu ifaçılıqda o əsli ifaçı olacaqdır. Həm də savadlı olsun, profesional olsun, həm də savadlı olsun. Bu bizdə tələb odur. Əsas tələb də həm o meyarla da elə biz yanaşmışıq həmişə bizim ifaçılara. Öz sözünü deyən adamdır. Düzgün söz deyən adamdır. Əgər bu varsa, bu düzsə onu deyir. Və çəkinmədən deyən adamdır. Orada həqiqət varsa, o həqiqəti deyir. Yəni, o beynəlxalq müsabiqədə də biz bir yerdə olmuşuq, o bir müsabiqələrdə bir yerdə olmuşuq. O, hər yerdə öz sözünü deyən, yaxşıya yaxşı, pisə də pis deyən adamdır. Amma bəzən görürsən adam yaxşıya deyir, pisə də dili gəlmir də deyirsən ki, də onu şey xətirinə dəyməyə. Amma bu, deyir, bu yaxşıdır, yaxşıdır. Bu çox yaxşıdır. Biz bu yaxınlarda bizim görkəmli musiqiçimiz, musiqi şunasımız, bizim sevimli həmkarımız Ramiz müəllimin 70 illik yubileyini təntənəli sürətdə keçirdi. Ramiz müəllim ilk musiqi şunasdır ki, o Respublikamızın xalq artisti yüksək adına layiq görülmüşdür. Nə üçün? Siz bu sualı verə bilərsiniz. Ona görə ki, Ramiz Zöhrabov ilk dəfə musiqi şunaslığı bizim xalqımıza yaxın etdi. Onu doğrudan da çox geniş kütlələrə göstərdi onun gözəlliyini. Bu musiqi elminin təbliğində o qədər böyük onun xidmətləri var ki, doğrudan da xalq artisti olaraq o çoxdan bu fəaliyyətə aparır. Ramiz Zöhrabovun bu günləri öz yaradıcılığını bir 70 yaşın məhsulunu hesablayaraq dönüb baxanda görürsən ki, doğrudan da çox məhsullar, çox gözəl bir yaradıcılıq ömrü yaşayır. Bu yaradıcılıq ömrü onu yaşadır. Və bu yaşayan yaradıcılıq ömrü Azərbaycan musiqisinin, mən deyərdim ki, Ramiz Zöhrabov ömrünün bir xəritəsidir. Ramiz Zöhrabov sənətinin, yaradıcılığının, fəaliyyətinin coğrafiyasıdır. Və mən deyərdim ki, bu coğrafiya çox uzaqlara getdiyi üçün Ramiz Zöhrabov yaradıcılığına şöhrət gətirir. Və Ramiz Zöhrabov yaradıcılığı eyni zamanda Azərbaycan musiqisinin, Azərbaycan mədəniyyətinin, Azərbaycan elminin, musiqişünaslıq aləminin bir nailiyyətidir. Sənətinə, Azərbaycan musiqisinə belə ürəkdən can yandıran Ramiz Zöhrabovdan nəinki xalq, dövlət də öz diqqətini əsirgəmir. Elə bunun bariz nümunəsi olaraq 2009-cu il aprel ayının 30-u dövlət başçısı İlham Əliyevin sərəncamı ilə Ramiz Zöhrabov Azərbaycan muğam sənətinin tədqiqində xüsusi xidmətlərinə görə şöhrət ordeni ilə təltif edilmişdi. Bu yüksək ordendir, hökumət ordenidir və mən bunun üçün də öz prezidentimizə minnətdarlığımı bildirirəm, təşəkkürümü bildirirəm. Bu bizi sövq edir ki, daha çox çalışaq, daha çox yazaq və eyni zamanda mənə verilən qiymət bu Azərbaycan Bəstəkarlar İttifaqına, Bəstəkarlıq Məktəbinə verilən, musiqişünaslıq məktəbinə verilən qiymətdir. 70 yaşına bu il qədəm qoysa da, Ramiz Zöhrabov yorulmaq bilmir. Əksinə, həm pedaqoji, həm Bəstəkarlar İttifaqındakı fəaliyyətini, həm publisist, tədqiqatçı, ictimai xadim kimi işini gənclik qüvvəsi və eşqi ilə davam etdirir. Axı o sənəti ilə yaşayan, nəfəs alan sənətşünasdır.